Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. İTV Xəbərin saat 8-i olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Komando briqadalarının döyüş hazırlıqlarının artırılması məqsədi ilə növbəti təlimlər həyata keçirilir. İTV Xəbərin çəkiliş qrupu təlimlərdə iştirak edir. İndi sizə həmin təlimlərdən eksklusiv kadrlar təqdim edirik. Qeyd edək ki, TV Xəbərin komando briqadalarının təlimlərindən geniş reportajı yaxın günlərdə izləyə bilərsiniz. Davam edirik. Fransa Prezidenti Emmanuel Macron Rusiyadan sonra Ukraynaya səfər edib. Səfər çərçivəsində Macron Ukraynalı həmkarı Volodymyr Zelenski ilə görüşüb. Görüşdə Ukraynadakı vəziyyət müzakirə olunub və bir neçə sahədə əməkdaşlıq eləcə də Ukraynaya 1,2 milyard avro məbləğində maliyyə yardımı ilə bağlı razılığa gəlinib. Ukrayna ətrafında yaranmış gərginlik fonunda Fransa prezidentinin Moskvadan Kiyevə səfəri xüsusilə diqqət çəkib. Hər iki ölkə liderinin təkbətək görüşündə son durum əsas müzakirə mövzusu olub. Birgə mətbuat konferansında da dövlət başçıları təhlükəsizliklə bağlı açıqlamalar veriblər. Yaxın dostum Emmanuel Macronu Ukraynada salamlayıram. Bu Fransa prezidentinin son 24 ildə ölkəmizə İlk səfəridir. Sülhün bərqərar olması istiqamətində şəxsən Macronun səylərini və rəsmi Parisin mövqeyini yüksək dəyərləndirirəm. Əminəm ki, bizim danışıqlar bir çox məsələlərə təkan verəcək. Xüsusən də burada söhbət Ukraynanın və Avropanın təhlükəsizliyindən gedir. Rusiya beynəlxalq ictimaiyyəti təzyiq göstərməyə çalışır. Mən bütün bu məsələləri Vladimir Putinlə müzakirələrdə qaldırdım. Biz bu barədə ətraflı danışdıq. Biz Minsk razılaşmasını həyata keçirməliyik. Eyni zamanda dialoqa davam etməliyik. Macron deyib ki, regionda sabitlik üçün yeni təhlükəsizlik və zəmanət mexanizmləri üzərində işləmək lazımdır. Onun sözlərinə görə çətinliklərə baxmayaraq, Rusiya və Ukrayna prezidentləri ilə görüşdə regionda sabitlik və təhlükəsizlik məsələsində irəliləyiş əldə olunub. Rusiya məxsus döyüş gəmiləri Qaradənizə daxil olub. Gəmilər hərbi təlimlər üçün göndərilib. Bu barədə Interfax agentliyi Rusiya Müdafiə Nazirliyinə istinadən məlumat yayıb. Bildirilir ki, qabaqcadan planlaşdırılan manevrlər çərçivəsində Qaradənizə 6 döyüş gəmisi göndərilib. Və sonda Braziliyada su hövzələrinin təmizlənməsində canlı mikroorqanizmlərdən istifadə olunur. Alimlərin fikrincə, bu üsulun unikallığı hövzələrə özü-özünü təmizləməyə imkan verməsindədir. Belə ki, göllərə və çaylara əlavə edilən mikroorqanizmlər mayələrin tərkibindəki zəhərli maddələrlə mübarizə aparır və suyu tullantılardan təmizləyir. Bu zaman heç bir kimyəvi maddələrdən istifadə edilmir və ətraf aləmə zərər vurulmur. Qeyd edək ki, sözü gedən üsul ilk dəfə Yaponiyada tətbiq edilib. Belə hörmətli tamaşaçılar, bu saatdan sizə çatdıracağımız xəbərlər bunlar idi. Hələlik.